Salam, hər vaxtınız xeyir əziz izləyicilər. Təhsil televiziyasının efirində məktəbdən verilişinə baxırsınız. Bu gün biz şagirdlərin gigiyenasından danışacağıq. Ümumiyyətlə şagirdlərdə təmizliklə bağlı vərdişlərin formalaşdırılması kimlərin üzərinə daha çox düşür? Məktəbin yoxsa ailənin? Ümumiyyətlə bu vərdişləri onlarda necə aşılamaq lazımdır? Bu haqda qonaqlarımızla birlikdə müzakirə aparacağıq. Qonaqlarımızı təqdim edeyim. 36 nömrəli məktəbin həkimi Lalə Xan Verdiyeva, xoş gəlmisiniz. 261 nömrəli məktəb liseyin ibtidai sinif müəllimi Aytən Mansurova, sizə xoş gəlmisiniz. Və psixoloq, psixologiya üzrə fəlsəfə doktoru Ramidə Oqtay qızı. Hər birinizi salamlayıram, təşəkkür edirəm iştirakınıza görə. Əslində, aktual mövzu, ümumiyyətlə, şagirdlərin gigiyenasından bağlı biz danışırıq, amma evdə, ailədə də valideynlərin üzərinə çox böyük yük düşür və ibtidai sinif müəllimləri, xüsusilə bu vərdişləri aşılayırlar şagirdlərə və bu mövzularla bağlı, ümumiyyətlə, uşaqlarla müəllimlər necə söhbət aparır? Mən istəyərdim, Aytən xanım, sizdən başlayaq. Sonra mən Lalə xanımla bunun tibbi tərəflərində müzakirə eləyəcəm. Ümumiyyətlə, ibtidai sinif müəllimləri, belə deyək, uşaqları ilk qarşılayan müəllimlərdir. Yəni, uşaqlar onların nə dediyinə daha çox inanırlar və bu vərdişlər məktəbdə aşılanmalıdır. Siz bununla bağlı uşaqlara nələri öyrədirsiniz? Əlbəttə ki, gigiyenik qaydalara riayət etmək ilk növbədə müəllimlərin çox çətin bir vəzifəsidir. Bizim öhdəmizə çox böyük bir işlər düşür. Çünki biz sağlam nəsil yetişdirməliyik, təsəvvür edin ki, bir evdə bir valideyn ancaq öz uşaqlarına gigiyenik qaydalarına riayət edir, amma biz 25 nəfər, 30 nəfər şagirdə biz bunu aşılamalıyıq. Bunun üçün biz mütəmadi olaraq valideynlərlə hər zaman ünsiyyətdə oluruq, onlarla mütəmadi söhbətlər aparırıq. Uşaqların bütün gigiyenik qaydalarını əmr etmək üçün onların dırnaqlarına, paltarlarına, geyimlərinə, düzgün qidalanmasına, qidadan necə istifadə etmək lazımdır. Buna belə biz nəzarət eləyirik. Onlarda aşılayırıq bunların hamısını. Dərslər... Onların məsələn üzərlərində mən bəzi məktəblərdə də bunu görürəm. Əslində, valideynlər, belə diqqətli valideynlərimiz də çoxdur. Uşaqlara, məsələn, yaş, deyək, nəm salfetləri qoyurlar çantalarına, antiseptik məhlullar qoyurlar. Hətta mən bəzi məktəblərdə görmüşəm, müəllimlərin masasının üzərində antiseptik məhlullar olur və onlar şagirdlərə tövsiyə edirlər ki, çölə çıxanda və yaxud tənəffüsdən geri qayıdanda gəlin əlinizi silin, sonra keçin oturun partanızda. Hətta mən bəzən uşaqlar görürəm ki, salfetləri çıxardılar, hər tənəffüsdən çıxandan sonra başlayırlar silib təzədən oturmağa. Yəni, müəllimlər bunları düşünürəm ki, bu vərdişləri uşaqlarda formalaşdıra bilirlər. Əlbəttə ki, mütləq formalaşdırırıq. Hər bir şagirdin çantasında spirt, spirt kimi məhlullar, gellər, bunlar mütləq çantalarında olur. Nəm salfetlər, quru salfetlərdən bu uşaqlar istifadə edirlər. Ayaqına gedib gələn dərlərini mütəmadi olaraq təmizləyirlər. Yeməkdən qabaq, onlarda böyük tənəffüs olur, böyük tənəffüsdə onlar yemək yeyirlər. Hər zaman əllərini təmizləyirlər. Bizim hətta dərslərimiz olur, həyat bilgisi dərsi, texnologiya dərsi. Bu dərslərdə çox geniş mövzular verilir. Biz həmin mövzularda uşaqlara bəli, praktik şəkildə, hətta ağlı lövhələrimiz var, proyektorlarımız var. Orada gigiyenik qaydalara riayət edən uşaqlarla, riayət eləməyən uşaqları müqayisəli şəkildə göstəririk, onların həyatda nə kimi uğurlar əldə etdiklərini göstəririk. Əlbəttə ki, bu uşaqları yəni, daha yaxşı mənimsəyir. Belə nizamlı, intizamlı olan uşaqlar gələcəkdə həyatlarına da bunu tətbiq edirlər. Əslində, onların həyatlarına təsir edir, düzdür, vərdişlərini formalaşdırır. Mən istəyərdim həkimizlə danışaq. Lalə xanım, müəllim qeyd elədi, vurğuladı. Siz məktəblərdə xüsusən buna bağlı bilirəm ki, söhbətlər aparırsınız, maarifləndirici söhbətlər təşkil edirsiniz. Burada hansı qaydalar var? Məsələn, deyək ki, ibtidai sinif müəllimi sizə müraciət elədi ki, hər hansı bir uşaqda dırnağında, nə bilim, uzundur, çirkin, saçında deyək, bitlənmə də, bax, bu məktəblərdə də olan ümumiyyətlə, kütləvi yerlərdə, təhsil müəssisələrində bu cür problemlərlə biz qarşılaşırıq. Ümumiyyətlə, siz bununla bağlı hansı tövsiyələr verirsiniz? Biz məktəbdə, demək, tibb işçiləri olaraq, məndən başqa, demək, tibb bacılar da var da, məktəbdə, demək, sanitar gigiyenik vəziyyətə biz baxırıq və ən əsası o siz dediyiniz kimi ibtidai siniflərdən başlayırıq, uşaqlara sanitariya, gigiyena haqqında məlumatlar veririk. Sonra onları yoxlanması, o siz dediniz pedikulyoz deyirlər də ona, pedikulyoz bitlərin yoxlanması, dırnaqlarına baxması, saçlarına, əyinlərinə, necə deyim, paltarlarına, təmizliklərinə baxılır. Onlar hamısı tibb işçiləri vasitəsilə, demək, onları yoxlama gedir və bir də biz valideynlərdə, iclaslarda olanda
onlara demək maarifləndirici, bütün bunlar haqqında məlumat veririk, sanitar gigiyena haqqında, ümumiyyətlə vabşi bu yoluxucu xəstəliklər barəsində, yəni uşaqlarını qorumaq barəsində biz məlumatlandırırıq. Həm də ki, uşaqların əl yumaq mədəniyyəti, tez-tez əllərini yusunlar. Çünki yeməklərinə, qidaların hamısı ağızdan öz bir mədə bağırsağa gedir. Keçici, yoluxucu xəstəliklər əmələ gəlir. Məktəb də elə bir sinif, elə bir məkandır ki, orada 30 uşaq, 40 uşaq olur. Birində bir infeksiyon xəstəlik olanda hamısına keçə bilər. Bunun qarşısını almaq üçün biz mübarizə aparırıq. Burada xüsusi hər hansı bir qaydalar var mı? Məsələn üçün, biz dəfələrlə görürük, video çarxlar paylaşırlar. Yəni, orada qaydalar var, əl yumağın qaydaları var uşaqlar. Əlini tutaq ki, sabunluyurlar hansı barmaqların arasında bu izahına. 30 saniyə ərzində, bəli. Əl yumaq üçün 30 saniyə ərzində əli dirsəkdən yumaq lazımdır. Özü gün ərzində, demək, çox tez-tez çalışmaq lazımdır ki, tez-tez 6 dəfədən çox. Tez-tez yumaq lazımdır. Onların hamısını biz uşaqlara, valideynlərə, ibtidai siniflərdə əsasən valideynlərə biz deyirik. Çünki onlar uşaqlarını öyrədirlər. Yuxarı siniflərdə o yeniyetmələrdə biz orada geyim, mədəniyyəti, təmizliyə baxmaq, yuxarı siniflərdə bunları aşılayırıq. Ramda xam, Lalə xam dediklərindən mənə maraqlı olan nədir? Biz uşaqlara deyirik tez-tez əlini yu. Bu tez-tez əlini yu vərdişi sonradan başqa formada özünü göstərə bilər. Məsələn, mən elə uşaqlar görmüşəm. Onlarda artıq xəstəlik deyək, hər hansı bir problemə çevirir, psixoloji problem. Və o düşünür ki, hara əlini vurdusa artıq əlini yumalıdır tez və yaxud da hətta qohum əqraba ilə görüşəndə belə onlarda bir müəyyən məsafə saxlamaq kimi bir vərdişlər formalaşır. Nə məsləhət görərdiniz? Çox gözəl vurğuladınız bunu. Günarə xanım, burada biz insanları əgər bir fərd kimi götürürsə, bir şəxsiyyət kimi götürürsə, mütləq hər bir pedaqoq, hər bir müəllim buna fərdi yanaşma üsulundan istifadə etməlidir. Bu nə deməkdir? Hər bir uşaq bir ailədən gəlir və o ailənin özünə məxsus xüsusiyyətləri var. Təbii ki, geyim mədəniyyəti, yemək mədəniyyəti, gigiyenik mədəniyyətin özü belə ailədən formalaşır. Amma gəlin görək, ailədən gələn bu mədəniyyət məktəbdə nə dərəcədə özünü göstərir? Bəzən bizim uşaqlarda müşahidə edirik ki, onlar bir-birinə baxaraq, təlqin edərək bu prosesləri mənimsəyirlər. Bir uşaq tez-tez əlini yuyursa, mütləq aşağı yaşlı uşaqlar da ona baxıb əlini yuyacaqdır. Deməli, biz burada sağlam şəkildə əlimizi yumağın sağlam tərəfini əsas qeyd etməliyik. Ola bilsin, bir uşağın hansısa bir psixoloji zəif tərəfi var və yaxud da ananın hamiləlik dövründə keçirdiyi, biz ona psixologiyada deyirik, obsessiv kompulsiv pozuntu, yəni düşüncə və davranışın pozuntusu kimi, sayrışan hallar, nevroz var, panik atak var, müxtəlif bir hallar keçirib ana. İndi təsəvvür edin ki, məktəbdə müəllimə o uşağı hər dəqiqə, hər saat və yaxud da hər 45 dəqiqənin sonunda əlini yu kimi ifadələri işlətməklə həmin obsessiyaları meylləndirmiş olacaqdır və bir müddətdən sonra biz psixoloji pozuntu yaşayan artıq bir uşağı qazanmış olacaq. Lazımdır ki, valideyn bununla işləsin. Bu kimi halları birinci müəllim burada çox önəmli və diqqətdə saxlamalıdır. Gigiyenik qaydaları biz uşaqlara, necə deyim, onları danlayaraq, onların şəxsi dəyərlərini aşağı salaraq da deyil, ən yaxşı uşağın nizam-intizam qaydalarını necə edirsə, ona bənzəmələri kimi ifadə etsələr müəllimlər, burada daha yaxşı bir nəticə əldə etmiş olacaq. Amma bir müəllim uşağa sən pintisən, sən təmizkar deyilsən, sənin uşaqlar oturmasın. Təbii ki, bizim pedaqoqlar bunu etmirlər. Amma bəzən olur ki, şüuraltı oturan bir hallar olur. Əgər müəllimə valideynə şikayət edəndə ki, sənin uşağın təmizkar deyil, tez-tez əlini yumur, tez-tez heç çantasında salfetkası yoxdur, təmizliyinə diqqət yetirmir və valideyn bunu danlar şəklində uşağını eləyəndə, ola bilər, müəyyən bir psixoloji pozuntu yaşaya bilər. Mütləq burada diqqət yetirmək lazımdır. Bəzən olur ki, valideynlər bilmədən özləri uşaqlarının tez-tez əl yumasını söyləyəndə bizim pedaqoqlarımız uşaqların ən sevimli müəllimləridir və birbaşa düşünsək ki, ibtidai sinifdə bu daha çox önəmlidir. İbtidai sinif müəlliməsi onlara daha gözəl təlqin edə bilər. Nə zaman əl yumalıdır, niyə yumalıdır əlimiz? Çünki bir uşağa, bir insana bunlar açıq şəkildə izah olunarsa, onun məntiqi mənası üzdə görünər və uşaq onu dərk etmiş olar.
Ümumiyyətlə, məktəblərdə bizim yəqin ki, vaxtımızda da siz xatırlayırsınız, tez-tez gəlib bizi yoxlayırdılar. Biz onu biraz belə ikili münasibət göstərirdik. Düşünürdük ki, bizi yoxlamamalıdırlar. Bunu biz özümüzə yaraşdırmırdıq. Saçımızı yoxlayanda, xüsusən qızların saçını yoxlayanda biz utanırdıq bu kimi vərdişlərdən. Amma indi bilmirəm məktəblərdə vəziyyət necədir. Yəqin ki, ona icazə verilir. İndi mən istəyərdim sizə onunla bağlı bildirəsiz münasibət ki, bu hallarda valideyn narazılığından qarşılaşırsınızmı? Tutaq ki, uşaqda hər hansı bir üstünün deyək, üst geyimində çirk gördünüz və buna bağlı siz təbii ki, bu vəzifənizdə valideynə bildirirsiniz, müraciət edirsiniz. İndi yəqin ki, müəllim də bu kimi hallarla qarşılaşır və bu formada da, bax bu məsələlərdə də onu hansı formada demək lazımdır, uşağa necə demək lazımdır və yaxud da valideynə necə demək lazımdır ki, sonra arada belə deyə problem yaranmasın, ünsiyyətdə problem yaranmasın. Və ümumiyyətlə, biz həmişə psixologiyada da baxırıq ki, bu cür hallar, deyək ki, uşaqlara erkən yaşlarda bu təmizlik qaydalarını riayət edilməsinlə bağlı erkən yaşlarda daha çox onlar əyləncə xarakterli. Tutaq ki, dişin, əyləncə formasında olanda dişin fırçalanmasıdır, əllərin yuyulmasıdır. Mən görmüşəm, video çaxlar tez-tez qabağıma çıxır, məsələn, 2-3 yaşında uşaqlara bunu əyləncə xarakterli illər. Amma artıq məktəbdə bir nizam-intizam qaydaları var. Onlar başqa şagirdlərlə otururlar, onlardan hər hansı bir qoxu gələ bilər, bu yanındakini narahat eləyə bilər. Bax, bu mənada istərdim birinci müəllimə, siz bildirəsiniz, belə bir problem yaşamışsınız valideynlərlə? Xüsusilə qızların saçlarından başlayaq. Saçlarında, məsələn, bitlənmə deyirik. O kimi hallar olanda, geyimlərində bir gigiyenaya uyğun olmayan bir geyim giyinəndə, nə bilim, bir yeməklərində belə, düzgün qida qoymayanda belə biz valideynlərə müraciət edirik. Əlbəttə ki, valideyn bunu bir mənalı qarşılamır. O anda biz uşağa demirik. Onun valideyni ayrıca söhbət eləyirik. Həm tibb bacıları, həkimlər, həm də müəllim birlikdə söhbət eləyirik. Onu yəni, başa salmağa çalışırıq ki, həkimə müraciət edirsiniz ki, məsələn, falan uşaqda ki, bu kimi deyək ki, hallar var. Əlbəttə ki, o artıq bəli. Biz narahatçılıq görən kimi. Burada birinci marifləndirmə çox önəmlidir. Bəli. Hər bir dərsin başlanğıcında, ilin başlanğıcında, üzr istəyirəm sözünüzü kəsdim. Burada bu çox önəmlidir, mən elə başa düşürəm. Məktəbin psixoloqu, məktəbin pedaqoqu, həkimi bir yerdə burada hər bir sinifə girib və ilk qədəmlərini məktəbə qoyan uşaqlar üçün marifləndirmə xarakterli informasiyaların verilməsi daha vacibdir. Ən azından uşaqlar birdən-birə həkim otağına niyə aparılır kimi bir qorxu yaşamazlar. Bu marifləndirsə və hər hansı bir hal baş verərsə, negativ hal baş verə bilərsə, kimdəsə müşahidə görərsinizsə, bizim həkim otağımız var və siz orada sadəcə olaraq müayinədən keçəcəksiniz. Bildiyimiz kimi, bugünlər uşaqlarımızda daha çox iynə qorxusu, həkimə getmə qorxusu kimi hallar yaşandığına görə, səni birbaşa həkimin otağına aparam, təmizliyə diqqət yetirməkdə burada uşaq bir qorxu halı yaşamağa başlayır. Ən yaxşı halda marifləndirmə olsa, mənə elə gəlir ki, bu problemin öhdəsindən daha yaxşı gəlmək olar. Belə uşaqlarla qarşılaşanda nə edirsiniz? Biz, ümumiyyətlə, biz ildə hər ay demək olar ki, uşaqların başını yoxlanır məktəbdə də pedikulyoza görə. Belə hallardan rastlaşmışıq, amma biz demək, həmin uşaqda nəsə varsa, o sakitcə uşaqlara bildirmədən müəllimə deyilir. Çünki bunun valideynini müəllimə görür də valideynlə. Onu valideyninə xəbərdarlıq verir ki, bəs uşağın, o gərək uşaqlar bilməsin. Uşağın başında bit var, pedikulyoz deyirik də biz yoxlanılır. Ona xəbərdarlıq eləyir, həmin uşağın valideynini, uşağın başını təmizlənməmiş məktəbə biz buraxa bilmərik. O təmizlənməlidir, buraxılmalıdır. O paltarlarının gigiyena qaydasını onun sinifdə, indi sinif rəhbərləri, yəni biz tibbi nöqtəyi nəzərdən uşaqlara baxırıq da, amma o geyimi əsasən biz yeni yetmə vaxtında uşaqları yığırıq, daha doğrusu qızları, oğlanları. Ayrıca söhbətlər aparılır. Əlbəttə, mütləq. Onları marifləndirici, geyimləri, ümumiyyətlə gigiyena qaydaları, yeni yetmələrdə daha çox lazım olur. İbtidai sinifdə isə adətən müəllimlər özləri, çünki bizdən başqa onlar həyat bilgisi keçirlər, müəllimə orada dərsini keçirlər. Amma bizim işimiz isə tibbi nöqtəyi nəzərdən, məsəl üçün, hər hansı bir infeksiyon xəstəlik barəsində bir də görürsən ki, valideyn xəbəri olmur o xəstəlik barəsində, su çiçəyidir, qızılcadır. Onu biz nə edirik? Həmin o mövzunu yazırıq, veririk sinif rəhbərinə. Sinif rəhbəri onu imla şəklində uşaqlara yazır. İmla şəklində. Yəni ki, bu uşaq demək, suçiçəyi evdə oxuyanda valideynini də mariflənir. Bilir ki, bu nə xəstəlikdir, yoluxucudur, keçə bilər, uşağını qorusun.
başa düşdüyü məktəbə gəlməyə nəzərindən, həm də ki uşağının immunitetini, yeməyinə, qidasına fikir versin, immunitetini gücləndirsin. Ramdə xan, bu məqamda istəyərdim, xüsusən də qrip viruslarının yayılması ilə bağlı, ümumiyyətlə, bu cür halların yayılması ilə bağlı tez-tez cəmiyyətdə panika yaranır, belə insanlar arasında yaranır. Bunu valideynlər uşaqlarına daşıdırlar. Bəziləri ümumiyyətlə icazəsiz məktəbə buraxmırlar, düşünürlər ki, elə mən bu cür davranmalıyam. Amma bunun hansı yolları var? Bu məsələdə necə maarifləndirmə aparılmalıdır? Bilirsiniz, bugün günün ən aktual mövzularından biridir. Bu panik düşüncələrin çox olması, ən çox da desək ki, məktəb dövründə başlayır, məktəb həyatından başlayır. Bildiyimiz kimi, məktəbdə hər bir sinifin qrupu var, 1-2 qrupu var ən azından, müəllimli qrup, müəllimsiz qrup. Çox vaxtı müəllimsiz qrupda mən özüm də valideyn olduğuma görə bunu müşahidə edirəm. Baxırkən, hər hansı bir yanlış informasiya qrup daxilinə keçir WhatsApp vasitəsilə və başlayır hər bir valideyn öz düşüncəsini orada ortaya qoyma. Burada mütləq bir senzura olmalıdır, bir keçid qoyulmalıdır ki, mən bu panik düşüncələri necə qavrayıram, necə götürürəm? Bildiyimiz kimi, hər bir fəslin özünün müəyyən virusları var və o virusların daşıyıcıları uşaqlar və böyüklər ola bilər. Və düşünsək ki, uşaqlar birbaşa virus daşıyıcıları olmur, həmişə böyüklərdən başlanır. Və burada valideynlər uşaqları, dediyiniz kimi, icazəsiz şəkildə evdən buraxmır. Və mən də baxıram, heç bir yerdən informasiya ala bilmirəm, ancaq qrupdakı informasiyalardan yararlanıram. Mən də başlayıram uşağıma o cür yanaşmağa. Hətta əlavə vəsaitləri çantaya yerləşdirmək, uşağımı günlərlə məktəbdən çəkindirmək, hətta boş-boşuna müəllimin də təsdiqlər arayışların alınıb gətirilməsi ilə belə təsadüf olunur ki, uşaq xəstədir, həftələrlə məktəbə buraxmır. Burada valideyn birbaşa düşünməlidir ki, təkcə mən öz uşağımı yox, eyni zamanda ətrafımdakı olan uşaqları da olmayan bir informasiyanı yükləyirəm. Olmaz. Burada birinci dəqiq informasiya almaq lazımdır. Düşünsək ki, artıq emosionallıq artanda insanlarda panik düşüncələr artır və panik düşüncələrin özü psixoloji pozuntu əmələ gətirir. İnsanlarda başlayır inamsızlıq hissi formalaşmağa və bizim uşaqlarımız bir-birinə olan təmasını, ünsiyyətini azaltmağa başlayırlar. Burada birbaşa valideyn deyir ki, sən uşaqlarla ünsiyyət qurma. Sənə keçər virus. Elə bilirlər ki, danışmaqla ancaq virus keçəcəkdir. Halbuki, valideyn evdə uşağı psixoloji cəhətdən nə qədər möhkəm hazırlayarsa, onları daha belə deyim, informativ, dolğun məlumatlarla yükləyərsə, uşaqlar arasında heç bir ayrı seçkilik yaramayacaqdır. Burada müəllimin də üzərinə çətinlik düşür. İstəyərdim, elə bu məqamda verilişimizin sonuna yaxınlaşır. Aytən xanım, deyək ki, hansısa bir uşaq xəstədir və digərinin onun münasibəti. Bu məqamda müəllim necə davranır onlarla? Əslində, olub elə bir hal. Dərs prosesində, birinci, ikinci dərsdən sonra uşağın halı pisləşib. Baxıram ki, narahatçılığı var. Biz həmin dəqiqə tibb bacısına müraciət eləmişik. Mən müəllim olaraq tibb bacısı gəlib, o uşağı öz otağına aparıbdır və mütləq sinifin havasını dəyişməklə biz bilirik ki, oranı havasını təmizləmiş olmuşuq. Amma digər uşaqlara qalanda elə uşaqların elə böyük bir Yəni, məsələn, Ramda xanım dedi ki, olmur. Valideyn evdə deyir ki, o xəstə uşağa yaxın durma və yaxud da deyək ki, su çiçəyi çıxartma müddətində bir müəyyən Yox, bir 21 gün səhv eləmirəmsə, o gün olur. O müddətdə ola bilər ki, o valideyn uşağına desin ki, sən filan kəsə yaxın durma. Biz çalışırıq ki, elə uşaqlar gəlmir. Gəlmirlər, həmin vaxtı gəlmirlər, amma ümumilikdə xəstəlikdən sonra gəldilər. Hər hansı elə bir narahatlıq yaşanır mı uşaqlar arasında? Yox, elə bir narahatlıq yaşamamışıq. O barədə uşaqlarla hər zaman danışırıq ki, yoldaşlarından hər zaman ünsiyyətçi olsunlar, diqqətçi olsunlar. Çox sağ olun, çox təşəkkür edirəm. Verilişimiz yekunlaşır. Məktəbdən verilişin növbəti buraxılışı yekunlaşır. Biz bugün şagirdlərin gigiyenasından danışdıq. Sağ olun, salamat qalın.